Bakıda tanışını bıçaqlamaqda təqsirləndirilən Nurlan Məhərrəmovun cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Rasim Sadıqovun sədrliyi ilə keçirilən prosesdə ona hökm oxunub. Hökmə əsasən Nurlan Məhərrəmovun əməli Cinayət Məcəlləsinin 126.2.4 Ümumi Təhlükəli Üsulla Xuliqanlıq Niyyəti ilə qəsdən sağlamlığa zərər vurma maddəsindən 126.1 qəsdən sağlamlığa zərər vurma maddəsinə tövsif olunub və o 3 il müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, ötən prosesdə prokuror Rauf Malışov ittiham nitqi ilə çıxış edərək məhkəmədən təqsirləndirilən şəxsin 7 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Qeyd edək ki, Nurlan Məhərrəmovun bahisə zəminində tanışı 1993-cü il təvəllüdlü Rasim Əliyevi bıçaqlamaqda təqsirləndirilir.